Bugünlərdə o Vaqif Xaçıtryanın məhkəməsi başlayıbdı və məhkəmədən göstərirsən video görüntülər, foto görüntülər. Bu nə ikili standartdır? Və bu ikili standartlar niyə həmişə Azərbaycan vətəndaşının əleyhinə işləməlidir? Bizim siyasi məhbusların məhkəmələrində icazə verilirmi oradan foto video məlumatlar paylaşılsın? Jurnalistləri güc bəla ilə ya buraxdırmaq olur ya bir-iki nəfər odanca qələmlə kağızla qeydlər apara bilirlər. Necə olur ki, baxın, göstərirlər də o Xaçatıryandan tutmuş yüzü bəri, o separatçıların rəhbərləri, hansı ki doğrudan da əlləri bizim xalqın qanına batıbdır. Və indi bu adamların saxlama şəraitindən bağlı fotolar verirlər, videolar verirlər, adamlar kitabxanı ilə təhciz olunurlar, tibbi xidmətlə, ambusman gedib yoxluyor, evlərinlə görüntülü danışırlar. Bu normaldır, belə də olsun, bəli, indi təqsirləndirilən şəxsin də hüquqları var. Bəs həmin o separatçılara, o canilərə, o terrorçulara qarşı döyüşmüş insanları niyə şilküd edir İlham Əliyev? Həbs atır, işgəncə verir, öldürür. Siyasi məhbusların içində nə qədər Qarabağ qazisi var? Qarabağda döyüşmüş insanlar var. Bax, indi o yüksək çinli separatçılar var, ha. Onlara qarşı döyüşmüş adamları hamısını həbs atıbdır. Babək Həsənli, Qarabağ qazisi ciddi yara alıbdır onurğasından. Ona bandat deyildə işgəncə verəndə onun belinə üstündə oxbanıb düşürdülər. Məhz o onurğasının üstündə. O ermənilərə güllə atdığına görə. Bu nə ölkədir? Üzürsəm, bəlkə təvazökarlıqdan uzaq olsun. Olur, mən özümlə bağlı nümunə deyim. Mən Qarabağda döyüşəndə qolumdan bir zədə almışam, çiynimdən. Mənə işgəncə veriləndə mən dedim, qolum ağrıyır da, orada belə bir xəsarət var. Məhz həmin qolumu qanırıb sındırırdılar ki, sən bu qolundan erməniyə güllə atıbsan. Bu ölkənin rəhbərliyi qanunsuz olması, qeyri-legitim olması məsələnin bir tərəfidir. İlham Əliyev və onun komandası bu xalqın ən qəddar düşmənidir. Bütün fəaliyyəti bu xalqı məhv eləməyə, alçaltmağa, talamağa yönəlibdir. Bu xalqın lehinə bir addımı da yoxdur. Bir xoş qərarı da yoxdur. Ancaq məhdudlaşdırmaq, hüquqlarını məhdudlaşdırmaq başqa bir adamın amacı yoxdur. Bu dəqiqə Azərbaycanda insan haqlarının vəziyyəti, vətəndaşların hüquqları bu dəqiqə Həmasın girovluğunda olan o yəhudlərin hüquqlarından da betərdir. Heç bir hüququmuz yoxdur. Konstitusiyada nələr yazılıb, qanunlarda nələr yazılıb, nə qədər mürtəciyə qanunlar var, hətta onların da icra olunmasına icazə verilmir.